implant elətdirdikdən sonra özümüzə biz mütləq şəkildə öz dişlərimizin qayğısına qaldığımızdan da artıq implantların qayğısına qalmalıyıq. Bir şey yadımızda saxlayaq ki, bizim dişlərimizi itirməyimizin əsas səbəbi təmizliyin düzgün həyata keçirilməməsi olub. Yəni, sözsüz müəyyən sistem xəstəliklər, genetik faktorlar, bunlar da rol oynayır. Ancaq yəni, əsas amil də yenə bakteriyalar, ərpin toplanması və dişin çürüməsi, itirilməsi və yaxud da dişin laxlayıb çıxarılması eyni ərp yaradan bakteriyaların səbəbindən olur. Və implantlarda da eyni qaydada. Yəni, əgər ağzımızda implant varsa, mütləq şəkildə implantlar professional qulluq qaydası ilə təmizlənməlidir. Yəni, mənim 10 il əvvəl belə olan pasientlərim var ki, yəni, professional qulluq edən pasient təəssüf ki, yəni, məndə bir 20%-dən çox deyil, o 20% pasientlərdə həqiqətən də 7 il sonra, 8 il sonra biz baxanda yəni, çox gözəl mənzərə görürük. Yəni, sümük itkilərimiz çox az olur, problemlərimiz çox az olur, diş ətində heç bir problem yaranmır və rahat şəkildə pasient də ağız fərahlığı olur və bu uzun müddət də, uzun ömürdə davam edə bilir bu implantın ağızda qalması. Və bunu da yadımızda saxlayaq ki, bizim təbii dişimiz ən bahalı implantdan və ən dəyərli konstruksiyadan dəyərlidir. Çalışaq öz dişimizi qoruyaq, onu itirməyək. Əgər itirmişik, implantla əvəz etmişiksə, yəni qayğısına daha ciddi baxaq. Çünki sağlamlığımız bizim üçün çox önəmlidir.